Tərcilər Narbayeva Özbəkistan prezidenti Şafqat Müseyeyevin salamlarını və ən xoş arzularını Azərbaycan prezidentinə çatdırdı. Dövlətimizin başçısı salamlarına görə minnətdarlığını bildirdi. Onun da salamlarını Şafqat Müseyeyevə çatdırmaq xahiş etdi. Prezident İlhaməliyev Özbəkistana dövlət səfərinin nəticələrindən çox məmnun olduğunu bildirdi. Göstərilən yüksək qonaqpərvərliyə görə təşəkkürünü bildirdi. Səfərin çox məzmunlu olduğunu qeyd etdi. Səfər zamanı razılaşdırıldığı kimi adiyyatı dövlət qurumlarına tapşırıqlar verildiyini əldə edilmiş razılaşmaların həyata keçirilməsi üçün bu məsələlərin müntəzəm olaraq nəzarətdə saxlanılacağını dedi. Dövlətimizin başçısı səfərin ölkələrimiz arasında dostluq və qardaşlıq əlaqələrinin nə dərəcədə güclü olduğunu bir daha nümayiş etdirdiyini bildirdi. Baçada keçirilən qoşulmama hərəkət parlamenti şəbəkəsinin konfransının əhmiyyətinə toxunan prezident İlham Əliyev BMT-dən sonra ikinci böyük təşkilat olan qoşulmama hərəkəti çərçivəsində əməkdaşlığın vacibliyini vurğuladı. Hazırda hərəkətin təsdiqlənməsi istiqamətində Azərbaycan tərəfindən bir sıra təşəbbüslərin həyata keçirildiyini qeyd etdi. Tərcilər Narbayev və prezident İlham Əliyevin Özbəkistana dövlət səfərinin prezident Şafqət Mursayev və özbək xalqına dərin təəssürat hissəsi bağışladığını xüsusi olaraq vurğuladı. Bu səfər nəticəsi olaraq Özbəkistan rəhbərliyi tərəfindən müvafiq qurumlara göstərişlərim verildiyini bildirdi. Azərbaycan xalqının ümum milli lideri Heydər Əliyevin əziz xatirəsini dərin ehtiramla yad edən Təcizən Narbayeva ulu öndərin Özbəkistanla Azərbaycan arasındakı dostluq əlaqələrinin inkişafına böyük töhfə verdiyini qeyd etdi. Prezident İlham Əliyevin on siyasətini uğurla davam etdirdiyini dedi. Azərbaycanın ərazi bütövlüyünün təmin olunmasını qeyd edən Özbəkistan Senatının sədri ölkəmizə səfəri çərçivəsində Şuşa-ya gedəcəklərini vurğuladı. Qonaq bu gün Azərbaycan dünyada siyasi, iqtisadi və humanitar xarakterli tədbirlərin keçirildiyi məkana çevrildiyini qeyd etdi. Tərcələr Narbayeva qoşulmama hərəkatı parlament şəbəkəsinin Bakı konfransının müvəffəqiyyətlə keçirildiyini deyərək bu tədbirə dəvətə görə təşəkkürünü bildirdi. O, bu tədbirin keçirilməsi ilə bağlı təşəbbüsün müəllifinin məs prezident İlham Əliyev olduğunu xüsusi vurğuladı. Azərbaycan çox səmərəli şəkildə şərhatı sədirli etdiyini söylədi. Söhbət zamanı ölkələrimiz arasında parlamentar əlaqələrin vacibliyi qeyd olundu. Parlamentlər və dövlət başçıları tərəfindən əldə olunmuş razılaşmaların həyata keçirilməsi prosesinə dəstək verəcəyi xüsusə vurğulandı. Qonaq ölkəmizə hər səfərində Bakıda böyük inkişaf proseslərinin şahid olduqlarını bildirdi.